Hər kəsə salam əziz və dəyərli izləyicilərim, kanalıma xoş gəlmişsiniz. Türkiyəli Nəslihan Atagül və Qadir Doğulu Cütlüyünün Sevgililər Günü paylaşımına çox saylı bəyənilər, təriflər, şərhlər gəlib. Nəslihan Atagülün Dubayda çəkdirdiyi həyat yoldaşı ilə olan fotolarına, paylaşımlarına bir saat içində 500,000-dan çox bəyəni layiq gəlib. Nəslihan Atagül və Qadir Doğulu Cütlüyünün sözü gedən möhtəşəm fotolarını sizlər üçün təqdim edirəm. Buyurun, izləyin.